Hər vaxtınız xeyir, xoş gördük sizi. Bugün bol çiyələkli bir piroq hazırlayırıq. Bunun üçün un, yumurta, qabartma tozu, vanilin, şəkər tozu, xama, duz və əlbəttə ki, çiyələk lazımdır. Baxın, görün nə gözəl bir piroq alınır. Həm hündürlüyü, həm xəmirinin biskvit kimi olması, həm çiyələyinin bolluğu, həm çiyələyinin xəmiri yaş eləməməsi, bunlar hamısı diqqətə layiq bir şeydir. Gəlin başlayaq. 3 yumurta və reseptdə olan şəkər tozunu əlavə edirik. Mən şəkər tozunun yarısını əlavə eləmişəm. Çünki çox şirin olmağını istəmirəm. Bura xama əlavə edirik. Xamanı qatıqla da əvəz edə bilərsiniz. Daha sonra yağ və duz. Qəşəcə çalırıq. Çaldıqdan sonra üzərinə vanil, şəkərli vanil əlavə elədim. İndi un əlavə eləmək lazımdır. Unun üzərinə qabartma tozu əlavə eləyirəm. Lakin unun ölçüdə olan unun üstündən bir xörək qaşığı götürüb ora bir xörək qaşığı nişasta əlavə eləyin. Yəni ki, bir xörək qaşığı unu nişasta ilə əlavə eləyin. Amma nişasta əlavə eləyəndə qaşığın üstü belə lap təpələmə olmasın. Onu qəşəyəcə qarışdırın və ya ələkdən keçirin. Daha sonra həmin qarışığın üstünə əlavə eləyin. Siftə mikserin pərləri ilə elə belə işə salmamışdan. Daha sonra işə salın. 1-2-3 deyib saxlayın. Xəmiriniz hazırdır. Çiyələklərin xırdalarını doğrayın. İrilərini isə bəzək üçün üstünə saxlayın. Bu ölçüdə 4 yerə ya 6 yerə bölsəniz kifayətdir. Çox xırda eləməyin ki, xəmiriniz islanmasın. Əgər xəmiriniz duru alınıbsa, ola bilər ki, unun, yumurtanın fərqindən asılı olaraq xəmir bir azacıq sizdə duru alına bilər. Məndə fikir versəniz, lap qatı smitan kimidir və ona görə mən çiyələkləri unlamıram. Sizdə xəmir duru alınıbsa, çiyələklərin üzərinə ya biraz un, ya biraz nişasta qarışdırıb, hövsəliyin belə hər yerinə dəysin, daha sonra xəmirə qatın ki, hamısı dibə çökməsin və xəmiriniz yaş olmasın. Üzərindən isə iri saxladığımız çiyələkləri yarı bölüb, bolca üstünü çiyələklə doldururuq. Bu il təsadüfənmi, bilmirəm indi həmişə belə olacağımı, çox birdən-birə çiyələk ucuzlaşdı və bollaşdı. Kim pişirmək istəyirsə, indidən pişirsə daha yaxşı olar. Çünki birazdan yenə qiymətlər qalxacaq. Hə, indi gedirik sobaya. Sobanı əvvəlcədən qızdırsanız da olar, qızdırmasanız da olar. Burada belə bir ikili bir üsul var. 180 dərəcə sobaya qoyursunuz və yarım saat pişir. Düz yarım saada sizin bu piroqunuz pişəcək. Əlbəttə, sobalar cürəbəcür olur. Ona görə çöpü götürün və yoxlayın. Yoxlayanda təsadüfən əgər çiyələk olan yerə düşsəniz, çöpünüz onsuz da yaşı olacaq. Ona görə çiyələksiz yerdən batırın. Yenə də əvvəldə kəsdiyim piroqu sizə göstərirəm. Bu piroq deyil, bu demək olar ki, biskvitdir və tamı, görünüşü həqiqətən də adamı cəlb eləyir. Yanına dondurma da qoyub yeyə bilərsiniz. Nuş olsun. Mən isə tamına baxım. Doğrudan da çox ləzzətlidir. Çiyələyi biraz da bol eləmək olar. Onda xəmir ola bilər, yaş olsun. Amma üstünün çiyələyini lap bol eləmək olardı. Məsləhətlidir. Hazırlayın. Like etməyi, abunə olmağı və rəylərinizi yazmağı unutmayın. Bu sizin üçün bir dəqiqəli işdir. Mənim isə könlüm şad olar. Sağ olun, sağ olun, qalın. Görüşənə qədər.